Abşeronda fərdi sahibkarlıqla məşğul olan Loğman Həsənovun 310 minlik təsərrüfatı 10 gün ərzində, necə deyərlər, süquta uğrayıb. Rayonun Bərkdərəm adlanan ərazisində quşçuluq sahəsi üzrə fəaliyyətə başlayan sahibkarın 247 min cins toyuq növü tələf olub. Niyəsini heç özü də bilmir. Abşeronda fərdi sahibkarlıqla məşğul olan Nizami rayon sakininin payızı görən quşçuluq biznesi yaza çıxa bilməyib. Söhbət Loğman Həsənovun rayonun Bərkdərə adlanan ərazisində quşçuluq sahəsi üzrə qurduğu təsərrüfatından gedir. 310 minlik təsərrüfata ölüm də batmalı gələrək 247 min cins toyuğun tələf olmasına kütləvi şəkildə məhvinə səbəb olub. 9 il 62 nəfər işçi və gərgin əmək. Fevralın 20-sindən gələn azarla qısa vaxtda təsərrüfatın tənəzzülünü görən sahibkar Qida Təhlükəsizliyi Agentliyinə müraciət edib. Ona gəldilər, burada nümunələr götürdülər. Həmin an Daxışlar Nazirinə məlumat verdilər. Daxışlar Nazirinə postlar götürdük tabibin ətrafında. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları, bakanlıq işçilərin əməkdaşları bir yerdə 10 gün içərisində ölüm qutlarımızı yeri qazıb, qanun qaydanın cəzalandırılmasını elədi. Bastırıb, yandırıb, bastırmışıq. 10 gün içərisində 247 min quşumuz tələf oldu. Karantin vəziyyətində belə fəaliyyət göstərən təsərrüfatın tənəzzülünə gətirib çıxaran ehtimallar arasında quş qripi də var. Üzərimə düşən bütün öhdəlikləri layiqincə yerinə yetirmişəm deyən sahibkar görünür təsərrüfatını virustan qoruya bilməyib.